Azərbaycanda xırda buynuzlu heyvanlarda taun aşkarlanmır. Zoonoz xəstəliklərlə mübarizəyə həsr olunan beynəlxalq tədbirdə bu barədə danışılıb. Taun və daba xəstəliyi üzrə regional məsləhət qrupunun iclasında son illərdə ölkəmizdə qida təhlükəsizliyi və heyvan sağlamlığı sahəsində həyata keçirilən innovativ yeniliklərdən bəhs edilib. Heyvan xəstəlikləri ilə mübarizə sahəsində təcrübə mübadiləsi aparılıb. Zoonoz xəstəliklərə nəzarətin gücləndirilməsi və peyvəndlənmənin aparılmasının əhəmiyyəti bir daha vurğulanıb. На сегодняшний день Азербайджан является одним из лидеров. Bugün heyvanlar arasında taun xəstəlikləri ilə mübarizədə Azərbaycan nümunəvi ölkə kimi çıxış edir. Bu baxımdan regionda belə bir əhəmiyyətli tədbirin keçirilməsi də təsadüfi deyil. Çünki burada Azərbaycanın mütərəqqi təcrübəsinin digər ölkələrlə paylaşılmasına imkan yaranıb.